Sanırsa kanalıma hoş geldiniz. Ben Yasun Özgür. Bugün şöyle efsanelerin VS'si bir video karşınızda. Dostum bugün yanımda aziz dostum, aziz kardeşim bir dostum var. O da YouTube kanalı açıklamada da ya da iyi butonda olacak. Adı nerede? Ali. Salam Ali, ne dersen? Vəziyyət sağdır. Yaxşı. Yəqin ki, Ali'nin səsi eşidirsiniz. Mən telefonla danışıram. Ama ben dostum bu gün çok efsane bir video ile başlayacağım. Like atın, like atın, abone olun. Ali'ye de abone olun. Abone olun. Abone olun. Olmayandan küsürüm. Ya da küsmürüm. Ali sizden küsür. İndi dostum çarxı çevirəcəyik ve hansı karakter çıxsa ondan biri de VS atacağız. Gəlin çevirə. Sen de hansı istiyorsan? Ben çıxarıyorum. Ne çıxın, ne çıxın? Ben çıxarım. Tik yenə. Tik çıxdı, indi tiki seç. Tiki seçib VS-imizi atırıq. Bəli. Onun çox bomba xəritəsi var, ona görə onunla gələcək. Tiki seçdin. Dostlar, bir arada bu VS-ni ucuzan bir dənə cəzası var, o da çarxda var. Çevrədiyi çarxı və ceza nə çıxsa onu da eləməyə çalışmalıdır. Hazırı basını getdik. Işığı açıldı. Görək kim odacaq. Bir iki oyuna təzə karakterlər gəlib. Yəni, mən deyim telefonu zəyət ola bilər. Oyuna təzə ödüllər, zaxtlar gəlib. Yəni, karakterlər var. Yəni, məndə dostlar. Mən şey, rekor qırdım. Dostlar, mega kutudan mənə 7 yazdı. Və 7 yazan bəli. Bəli dostlar, videomuza davam edirik. Vurma. Bəli dostlar, onu da görürsün. Qoyacaqdan onu qoya bilmədi. Oo, düşdüm. Ceza, o uddu, ona göre indi mən ceza fırladım, ama 2 birə ya, 2 birə uddum. İndi mən ceza fırladacağım, görək nə çıxacaq. Gəlin bundan çıxaq, çıx. Ceza, ceza, görək nədir? Ay da, bu nədir, reklamdan heç xoşum gəlmir də. Close. Hə, döndürmək ceza, görək nə çıxır dostlar. İnşallah yaxşı şey çıxarayım. Yox, gəlmə, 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 gəlmə. Ayda, maçda 10 saniyə tərpənməyəcəm. Gəl, karakteri də seçirəm. 10 saniyə? Hə, 10 saniyə tərpənməyəcəm. Okay. Karakteri seçirəm. Karakter. Əgər yenə tik çıxsa, tiklə oynamırıq da. Yenə tik çıxsa, tiklə oynamırıq da. Yəni, bir karakterlə oynamırıq. Brok çıxdı. Brok. Hə. Bir dəqiqə. Mən dostlar, bayaq dediyim kimi 7 yazdım qutudan Byron çıxdı. Bir də Sör çıxdı. Byron təzə gəlmişdi. Bir də Eqdarımız var. 32 karakter o 29-dan 32-yə qalxdı. Bu hesabı məxsləməyə çalışacağam. Dostlar, bir arada Byron çəkilişimiz başlayıb 380 abunədə olacaq. Qazanana Byron. Dostlar, bu PES'i de 1000 abone de vereceğim size. Çalışın ben de tez 1000 abone olduğum için bu PES'i size hediye edeyim. Hadi bu PES'i istiyorsan, istiyorsan inanarım. Problem yoktur. Bu PES'i istemeyen yok. Yo. Sen diyen de ancak yememeliyim de. Dom diyen de ben dommalıyım. Demeli sana oyun bitene kadar yoksa uduzursan.
Tom Demir sen ha? Ama oyun bir tane kadar demezse, diğer bir masada ceza yiyin sen ha. Nerede şey var? Ha. Anladım. Dostlar bakın elini yok. Hayda! Ta diyebilmiş ha, ta hakkın cetti. Ta diyebilmiş. Ona göre benim için lan. Zal aldı! Uy, uy, kusurdu, kusurdu. Kusurdu, düşen. Ay da aksesuar bastım yanlışlıkla. Bak burada ya. Bir de gelmek sen bayağı öldürdüm diye mi yapıyorsun düşmene gelmedi? Allah. Ha indi geldi. Nasıl çok heyecanlandı son 20 saniyemiz var. 78 e. Ne burada ya öz yerimde. Sağım gagan etersen ben çekmem. Gagan etersen. Gagan etersen. Yes. Oh bir tane bir tane. Bir ama ben bir adım vermeyeceğim. Yo. Yo birinci ceza. Ha ikinci ceza. Yaxşı. Görək, indi fırladıram. Sonra düşürəm, mən komputerdə yaxşı oynaya bilmirəm. Nə çıxır? Tək əllə birinci udmağa olmağa çalışmalıyam səni. Tək əllə, tək əllə oynayacam. Bir maç tək əllə gələcəm. Karakter çıxmalıyam. Ancaq mouse ilə oynamalıyam. Baxın, ya sadece mouse'un ya da ki klavyatı var yani. İçinden vereyim onu. Ben... Birini seçmezsen. Ya Brock keçdi, ona göre Simon'ı yine. Yine fırladırız çünkü bir karakter iki defa çıkmamalıdır. Şimdi başkası. Öyle ne çıkacak, ne çıkacak? Kanala abone ol. Rico çıktı. Rico. Bu arada... Rico. Ben sana sana bir şans veririm. De. Hem sağ çatı W'ye bas ve mouse oynayacaksın. Bilirim, onu bilirim. W'ye basın mouse işte de. Bu benim şu an. Şimdi seçelim. Rico. Ben. Dostum önce. Bakınca ekran kaydedilir. Hayırlıymış, sağ olasın. Davay. Mouse'u koyuram, bakın mouse'u çıkardıram. Ay ne çıktı mouse? Aklına da. Ay ne diyeceğim? Ben onu niye bilmiyorum axı. Neyse başla. Mouse'u çıkarttım ki birden elim değer de gider ona. Hayda. Hayda. Ama aksesuar basmak için bir tane al şey kullanacağım da. Hadi ben bilmiyorum nereye basayım. Nişan alabilirim. Bu manda ben alsam çok çok davay. Çok oldu. Çok oldu, çok oldu. Bu da güzel. Ayda. Sen odasın, hemen beni udmağın mümkün değil. Ben biri sana ömrümde udabilmərəm. Görürsen, hemen sen beni udabilmərəm. Özel sen telefonla oynuyorsan. Ben de odabilmem. Ama yakışırım. Dostlar, benim mouse'un yanlığını sen çok yakışırdın. Dostlar, bu da bir şey. Ben de odabilmem. Ay da işlemiş.
Hamza sana bu sözü deyirəm. Videoya devam edelim dostlar. Belə çəkməyə çalışır. Belə çəkməyə olur ki. Yəni kompüterimin ekran kartı doldu deyə ona görə telefondan çəkirəm. Baxın. Rockstar telefondan çəkirəm və siz amma kompüterdəki kimi görürsünüz. İndi mən bilirsinizmi cəzamı çəkirdim. Baxaq görək nə çıxır. Karakter çıxardı. Karakter fırladıram. İnşallah yaxşı çıxar. Kompüterdə fırladıram. Onu göstərə bilmirəm. Sizə bağışlayın. Və Edgar, gəl bir dəfə daha Edgar'ın əvəz ataq. Bir dəfə daha Edgar. Edgar'dan bir dəfə daha VS atırıq sizlər. Siz də kanalda aşağıdan abunə olub like atmağı da yaddan çıxartmayın. Edgar'dan VS-imizə başlayaq. Başla. Sən videonu dayandırdın, kaydın. Deyilə təzdən girəmi Brostars. Brostars bir daha çıxdı. Dostlar, bağışlayın. Dostlar, əlinlə kanalına abunə olun aşağıdan. Hava girdik. Sizin səsini səsə var. Telefonu ters tutub oynamaq. Dostlar, telefonu ters tutub oynayacağım. Görmürəm axı heç nə. Belə oynayacağım bax. Dostlar, burada bir dünya var. Ekran yaşıl görsənir axı. Oha. Dostlar, dünya burada mı? Məndən telefonda. O ekran yaşıl görsənir, görsənmir ha. Ayda salmır, demək görmürəm. Dostlar, ağlamam çalışırıq, nəsə yoxuya. Çəkəmmadım, şunlamaq çəkəmmadım. Ekran fırlanır, retinə görmürəm. Bir dəqiqə, aa, bir neçə saniyədə, ta oyun bitənə qədər yox ki. Hə? Nə? Yox, oyun bitənə qədər deyil. Yox, bir həl. Oyuna davam edirik dostlar. Hayda. Qəşən. Qəşən. Yoxaldım. Oğlum, nə qədər axırdı? Səbət ayma istəmə. Səbət ayma, 9, 8, 7, ilk dəfə. Mən dedim də sən mənim telefondan uda bilməzsən. Didavay. Dostlar, dostlar, indi əli cəza çəkir, görək nə cəza çəkəcək. Mənim telefondan dedim də uda bilmək, kompüterdə uda bilmək. Cəzava baxır qəlli sənin. Cəzavı çəkməyə hazırsan, yoxsa pes edirsən, mən uduram. Mən hazıram, mən I am ready. I am not. Çevirirəm. I am ready. Aç görüntüvü qoyacam qıraqda. Görəm, eləyirsən ya yox? Eləyirsən. Aç şeyi, ekran qaydını. Sifətivi. Webgəni. Maçın ortasında 6 saniyə don. Mən nə vaxt onu desəm, dostlar, o donmalıdır. Zar alalım. Okey. Onda... Süper olar. Bax, bu ekran açsaq bir şey yox. Yo, üzüvü aç, üzüvü. Qıraqda qoyacaq. Olsa donacaq, qadın. Hə, elə. Hə, cəzabı çək. Don deyəndə mən qayacaq sənə don. Əlimi qaldırmalısan göyə, don deyəndə əlimi qaldırmalısan kameraya. Biri versə səhəm. Yox, karakter seçirəm, gözlədə karakter seçirəm. Oyun bizə nə versə, onunla versə girəcək biz. Biz beləyik. Və 8 bit, 8 bit! 8 bit nə versə atırıq. 8 bit nə? 8 bit siz. Hazırsınız dostlar. Əli, sən hazırsan, açmışsan görüntüvü. Dostlar, Əli mənə göndərəcək. Əli mənə göndərəcək. Qoyacam qıraqda, buralarda bir yerdə görürsən. Əgər göndərməyibsə, Əliyə abunə olmayın. Zərəfə deyirəm, olun.
O mənim dostumdur. Olun. Neynəsə də olun. Amma yenə də göndərəcəm. Mən inanıram o yaxşı oğlandır. Baxın burada görəsiniz. Burada ya bu tərəfdə görəsiniz əlini 100 var burada. Hələ hazır var. Siz ki unutmadığım o kamı da oldu öyle şartlı. Davay. Burada üzümdə belə ad çıxır. Onu da boş verin. Ekdal yaşıl olması üçündür. Yəni yaşıl deyil siz görmürsün de yaşıl. Bəlkə də ola bilə görürsünüz. Ya o tərəfdədir bəlkə. Ya Əli. 8 bitinə girdiyə çox çətin olacaq. Heç xoşum gəlmir 8 bitinə. Heç xoşum gəlmir. Ölürəm. Həm də. Sən xoşun gəlir 8 bit. Hadi bir yere 448 canla döndü mü? Osman. O sürətləndi mi? Sürətləndi mi? Kaç. Don diyen